Amerika Birleşmiş Ştatları Mark Libbin'i Azərbaycana yeni səfir təyin edib. Senat səsvermə yoluyla Libbin'in Azərbaycanda səfir vəzifəsinə namizədliyini təsdiqləyib. Qeyd edək ki, Mark Libbi Vaşinqtondakı Milli Hərbi Kollecdə çalışıb. O, 2021-ci ilin iyun ayınadək Amerika Birleşmiş Ştatlarının Brüsseldə Avropa İttifaqı yanındakı missiyasında müvəqqəti işlər vəkili, missiya rəhbərinin müavini işləyib. O, həmçinin müxtəlif vaxtlarda Varşava, Nassau, Nikosiya və Bağdatda siyasi müşavir olub.